Ne oynuyorsun? İlgi. Neye gidiyorsun Dile? Ne adı lan Ruh? Real Sociedad. Nece? Real Sociedad. Haa, futbol. Nufanı kendi ile Sumqayıt şehrinin arasında Xəzər dənizinin bir neçə metrliyində yerleşen pansiyonatın sakinlerdir bu uşaqlar. Soruşub öyrənirəm ki, onların hamısı Azərbaycanın işğal olunmuş rayonlarındandır. Uşaqlar Xocalı, Ağdam, Füzuli, Cəbrail və Kəlbəcərdən olduqlarını desələr də, amma həmin rayonların başına nə gəldiyindən xəbərsizdirlər. Hansı rayonlansan? Xocalı. Bilirsən mi Xocalı harada yerleşir? Neçənci ildə işğal olub? Demirlər, oxumamsan məktəbdə, dərsdə, kitabda. Yadında deyil. Pansiyonatın ikinci mərtəbəsində Xocalıdan olan məcburi köçkün Zeynab Məmmədova ilə rastlaşdım. Qonşu qızına ceyizlik yoran döşək yununu dedirdi. Dediyinə görə Xocalının işğalından bir müddət sonra Bərdədə yaşayıblar. Sonra da Sarıqaya adlanan bu pansiyonata sığınıblar. Zeynab Məmmədova deyir ki, ilk illər onlara ara sıra baş çəkən olsa da son 6-7 ildə nə bir icra hakimiyyəti nümayəndəsini görüblər, nə də bir vəzifəli şəxs. Heç bura, heç bir yanda, heç siyahada da yoxdur. Gün qaşqı kim burada kim yaşayır? Heç kim gəlmir? Xeyr. İndi kimə baxırsınız siz? Bircə ancaq Xocalının il dönümündə bir gənclər təşkilatı var, bircə o gəlir bir gün. Elə biraz bir günlük nəsə elə belə biraz produkt yardım eləyib bekara. Hər şeydən bir kilo. Pansiyonata 44 yaşında gələn Ağdamlı məcburi köçkün Nurilə xanım indi 64 yaşın içindədir. Deyir, yurt dərdi, dolanışığın çətinliyi onu vaxtından əvvəl qocaldıb. Mirvari kimi dişlərinin hamısı tökülüb. Ağdamda xanım gəlin idim. Gəldim, düşdüm, bura oldum qocarbat. Qaşqınçılıq mən çox yıxdı. Dar keçdi, qaşqınçılıq, olmamaq. Bir dənə çörək bulunan pensiya alıram. Aylarla bir dənə çürür ki, 10 köpəyə gəlirimiz olmur. Adama deyilir, gedişdə olsun, iyi yoxdur. Bir zavod fabrik olmur ki, arvat uşaqlı doluşaq, 5 maat maaş alır. Nə qədər çörək pulu verirlər? Alır da 4 nəfər bir alır, 4 nəfər bir alır, mən alıram, qızım yox, alır. Miqdarı nə qədərdir bir nəfər üçün? Bu deyilsin, valla 15 maatdır, 14 maatdır. Bəs pensiyanız nə qədərdir? Pensiyam 120 maat. Elə 11 nəfər, elə onunla. Bax, bununla da qırmqaş dolanırıq, Allah haqqı. Heç yer. Bu iki otaqlı evin divarını xeyli medal bəzir. Həmin medalları qaydasız döyüş növü ilə məşğul olan 11 yaşlı nəvəsi qazanıb. Nuridə xanım idmançı nəvəsinin yatdığı küncü göstərib, onun tavanı daman, pəncərəsi sınıq bir yerdə yatdığını deyir. Buradakı yaşlılar dururlar küçü, teyxas olur, yağıb damır, yağıb damır. Kimi eləyəcək? Füzuli rayonunun aşağı Əbdürrahmanlı kəndindən olan Tahir Qəhrəmanov isə heç bir şeydən şikayətçi deyil. Deyir ki, arzuları, istəkləri yalnız torpaqların işğaldan azad olunmasıdır. Hansı günün torpaq ki alınmadı, o günü biz oradayıq. Bizim orada atamız, babamız bastırılıb, oğlumuz bastırılıb, qardaşımız bastırılıb, qəbirstanlığımız var. Məcburi köçkünlərlə söhbətimi başa vurub Sumqayıt Bakı yoluna çıxanda Aqil adlı oğlanın arxadan məni çağırdığını eşitdim. Ayaq saxlayıb nə istədiyini soruşdum. Nə istəyirdin canım? Mən televizor. Hədiyə? Televizor istəyirdim. Yoxunuz deyil televizor. Harada baxırsınız bəs televizora? Qonşuda o da al. O da al. Mən səşidər bunu döyərlərdir, dalaşar.